Bu da Ağdamın məşhur göy məçidi. 1870-ci ildə Kərbəlayı Səfixan Qarabağının inşa elədiyi Ağdam məçididir. Kafirlər bugünə salıblar. Vaxtı ilə getgəlli dindarların, Ağdam cəmatının, ətraf rayonların əhalisinin yığışdığı Ağdam məçidi. Minarələri qalıb, bir də binanın skeleti qalıb. Qalan yerin uçub, tutub, dağıdıblar, bəzi yazılar qalıb məscidin üzərində. Bu da bizim Ağdam məscidimiz. Məscidin qabağındayıq, Allah şükür, qismət oldu, gəldik. Məscidimizi ziyarət elədik. Allah arzulayanların hamısına, Ağdamların hamısına qismət eləsin inşallah.